Ölüm hökmü hər zaman sirli, danışılan bir qərar olub. Azərbaycanda 30 ilə yaxındır ki, ləğv olunan bu qərar bir zamanlar dəhşətlə icra olunurdu. Bəs Azərbaycanda ölüm hökmünə məhkum olunan insanlar necə öldürülürdülər? Hansı üsulla? Onlar harda saxlanılırdılar? Yəni öldürülənə qədər harda saxlanırdılar və öldürüləndən sonra harda bastırılırdılar? Azərbaycanda barəsində ölüm hökmü çıxarılan cinayətkarlar Bayıl Təcridxanasının 5-ci korpusunda güllələniblər. 1923-1993-cü illərdə yüzlərlə Azərbaycan vətəndaşının yolu ölüm kamerasından keçib. Orada sonuncu güllə səsləri 1993-cü ilin fevralında eşidilib. O zaman qüvvədə olan təlimata əsasən Bayıl həbsxanasına gətirilən güllələnəcək cinayətkarlara öncə əfv edilmələri barədə müraciət yazmaq təklif olunurdu. Bu təklif bir növ əmr idi, çünki hamı bu əfvi yazmalı idi. Əfvlə bağlı ərizə yazılandan sonra Respublika Prokurorluğuna göndərilməli idi. Prokurorluq da öz növbəsində həmin müraciəti əvvəlcə Respublikanın Ali Sovetinə, sonra isə Sovet Sosialist Respublikalar İttifaqı Ali Sovetinə göndərməli idi. Müraciətə baxılana qədər məhbus Bayıldakı 5-ci korpusda ölümünü gözləməli idi. Bütün SSR məkanında barələrində ölüm hökmü çıxarılan məhkumlar adətən tək adamlıq kameralarda saxlanılırdılar. Onlara yaxınları ilə görüşə, habelə gəzintiyə çıxarmırdılar. Yalnız sutkada bir dəfə ayaq yoluna aparıla bilərdilər. Adətən ayaq yolu da elə öz kameralarında olurdu. Ədliyyə Nazirliyi Penitensiar Xidmətin sabiq rəisi Məmməd Zeynalov deyir ki, güllələnmə qərarı icra olunmazdan əvvəl birinci növbədə məhkumun bağışlanma ərizəsini yazmaq hüququ var idi. Yəni, bu biraz da rəmzi bir məktub idi. Çünki adətən demək olar ki, 90-95% onlar əfv olunmurdular. Məhbus özü savadsız olanda həbsxana rəisinin onun adından məktub yazmaq hüququ da olub. Ərizə yazılmadığı təqdirdə isə güllələnmə həyata keçirilmirdi. Çünki bu məhkumun demək olar ki, son hüququ idi. Əfv ərizəsini yazmaqda məqsəd güllələnmə hökmünün 20 illik həbslə əvəz olunması üçün idi. Əgər müsbət cavab gəlirdisə, məhkum güllələnmədən azad olurdu və ən yaxşı halda 20 il cəza çəkirdi. Keçmiş rəis deyir ki, SSR Ali Sovetinə göndərilən ərizəyə mənfi cavab gəldikdən sonra isə hökm icra olunurdu. Əffə müsbət cavab verildiyi təqdirdə isə məhkumun cəzası 20 illə əvəzlənirdi. Məmməd Zeynalov onu da bildirir ki, o zamanlar adətən bir və bir neçə insanı öldürənlər güllələnməyə məruz qalırdı və bir də iqtisadi cinayətlər. Hökm keçmiş Bayıl həbsxanasının zirzəmisində icra olunurdu. Hökmün icrası zamanı adətən Ali Məhkəmənin nümayəndəsi, Prokurorluğun Nəzarət İdarəsinin işçisi, həkim və ən əsası da Bayıl həbsxanasının rəisi iştirak edirdi. Əslində hökmü həbsxananın rəisi həyata keçirməli idi. Lakin həbsxana işçilərindən biri bu işi həyata keçirirdi. Məmməd Zeynalov deyir ki, güllələnmə prosesi zamanı məhkumun əlləri arxadan bağlanırmış. Ağzına qışqırmasın deyə rezindən hazırlanmış tıxac tıxıyırlarmış. Yəni, öldürüldüyü an möhkəmdən çığırmasın və onun səsi digər məhbuslara gedib çatmasın deyə. Hökm zamanı ölümə məhkum edilmiş dustağın qulağının dibindən 2 güllə vurulurmuş. Adətən atəş açıldıqdan sonra həkim məhkumun nəbzini yoxlayırdı. Əgər ölmürdüsə, daha bir güllə vurulurdu. Öldükdən sonra isə ölüm faktı qeydə alınırdı. Bunları Məmməd Zeynalov danışır. Onun sözlərinə görə il ərzində Azərbaycanda təxminən 15-20 nəfər adam güllələnirdi. Ölümə məhkum edilmişlərin çox cüzi bir hissəsi əffə düşürdü. Tanınmışlardan kiminsə bu əffə düşməsi faktını deyə bilməyib Məmməd Zeynalov. İskəndər Quliyev və Saşa Babayev bir neçə dəfə əfv üçün Ali Sovetə müraciət etdi, lakin təsdiq gəlmədiyi üçün
1982-83-cü illərdə güllələndilər. Güllələnmiş məhkumların harda dəfn olunmalarına gəlincə isə Məmməd Zeynalov deyir ki, onları naməlum yerdə torpağa bastırırdılar. Həmin yerə bəzən kimsəsizlər atılmışlar qəbristanlıqda deyirlər. Hökmün icrasından nə əvvəl, nə də sonra məhkumların ailələrinə bununla bağlı xəbər verilmirdi. Bununla bağlı qanunvericilikdə də bir qadağa yox idi, lakin icazə də verilmirdi. Hökm icra olunurdu, uzun müddət məhkumun ailəsi onun öldüyünü bilmirdi. Bəzən də olurdu ki, qəzetdə hökmün icrası ilə bağlı məlumat gedirdi, lakin rəsmi heç nə deyilmirdi. Yəni, nə inkar olunurdu, nə də təsdiq. Hətta məhkumların yaxınları gəlib soruşanda da ona bildirirdilər ki, ali məhkəmədən öyrənmək lazımdır. Ali məhkəmədə deyirdi ki, gedin həbsxanadan soruşun. Beləcə süründürməçilik olurdu. Çox vaxtda yaxınları bezdiyindən həmin məhkumların axtarışlarını dayandırırdılar. Bir növdə onlar artıq başa düşürdülər ki, həmin məhkum artıq güllələnib. Bayıl həbsxanasında ölüm hökmünün icrası 3, 6, hətta 1 ilə də uzana bilərdi. Yəni 3 ay, 6 ay və 1 ilə qədər. Daxili İşlər Nazirliyindən Bayıl həbsxanasının rəisinə içərisində SSR Ali Sovetinin qərarı olan xüsusi qovluq göndərilirdi. Həmin qovluqdakı cavaba uyğun olaraq ölüm hökmü ya 20 il həbs cəzası ilə əvəz olunurdu, ya da ki, hökm yerinə yetirilirdi. Qeyd etdiyimiz kimi tükürpədici hökmlər yarımzirzəmi ölüm kamerasında həyata keçirilib. Güllələnmə prosesində 4 nəfər həbsxana rəisi, nəzarət üzrə prokuror, tibbi ekspertizanın rəhbəri və uçot işləri ilə məşğul olan nümayəndə iştirak etməli idi. Güllələnmədə naqan tipli tapançadan istifadə olunub. Qaydaya görə atəş məhbusun başının sol qulaq tərəfindən, arxasından vurulmalı idi. Bu, başın elə bir nöqtəsi sayılırdı ki, oraya açılan birinci atəş adətən məhkumu öldürürdü. Prosesdə iştirak edənlərə psixoloji təsirdən xilas olmaları üçün 50 qram spirt, yəni araq içməyə icazə verilirdi. Bu vaxta qədər Bayıl həbsxanasında nə qədər insanın güllələndiyi sirr olaraq qalır. Digər keçmiş SSR respublikalarında olduğu kimi Azərbaycanda da güllələnənlərin cəsədləri yaxınlarına verilməyib və onlar naməlum qəbristanlıqda ad və soyadları göstərilmədən bastırılıb. Bir növ üstləri torpaqla örtülüb, yəni dəfn olunmayıb. 1998-ci il fevralın 10-da həmin vaxt Azərbaycan Respublikasının prezidenti olan Heydər Əliyevin müvafiq fərmanı ilə Azərbaycanda ölüm hökmü ləğv olunur. Həmin vaxt 100-dən artıq ölümə məhkum olunmuş şəxsin cəzası ömürlük azadlıqdan məhrum etməklə əvəzlənir. Sonda bir məqamı da qeyd edək ki, əksər vətəndaşlar ölüm hökmünün ləğvini birbaşa humanizmi prinsipi ilə bağlayır. Amma məsələ təkcə humanizmi ilə bitmir. Burada digər məqam da var. Çünki bəzən ölüm hökmü ilə cəzalanmış məhbus bir neçə ildən sonra onun haqlı olduğu, daha doğrusu təqsirsiz olduğu üzə çıxıb. Belə hallar dünya praktikasında baş verib. Amma həmin vaxt həmin məhbusun təqsirsiz olduğu bilinəndən sonra artıq heç kim bu prosesi geri döndərə bilmir. Çünki artıq məhbus bir zamanlar məhbus sanılaraq, cinayətkar sanılaraq həbs olunub və o güllələnib. Məhz bu geri dönüşün mümkünsüzlüyünün qarşısını almaqdan ötürü ölüm hökmü ləğv olunur. Çünki bəzən həbs olunan şəxslər, hətta qatil sayılan, çox qəti cinayətkar sayılan insanlar da bir neçə il sonra bəzi proseslərin dəyişməsindən sonra bəlli olur ki, sən demə onlar təqsirsiz imiş. Bu zaman onlar ölüm hökmü ilə yox, ömürlük azadlıqdan məhrum etmə cəzası ilə məhkum olunanda onları azadlığa buraxmaq və heç olmasa kompensasiya verilərək onları yenidən cəmiyyətə qaytarmaq mümkün olur. Baxmayaraq ki, bu zamanda həmin məhbusun taleyində xeyli dəyişikliklər olur artıq. Onun bizim tərəfimizdən, yəni hüquq mühafizə orqanlarının cəmiyyətin artıq ona qaytara bilməyəcəyi bir borcu yaranır. Bu onun azadlığının əlindən alınması. Bir ayda, bir gündə olsa onun azadlığının əlindən alınmasını heç kim geri qaytara bilmir. Amma bir də var ki, biz həmin şəxsi
bilməyərəkdən təqsirsiz olduğunu anlamadan öldürürük. Bir də düşünün ki, illər sonra həmin şəxsin təqsirsiz olduğu üzə çıxır. Bu zaman baş verən peşmanlıq heç nəyi həll eləmir. Bu günahın, bu nöqsanın altından isə hüquq mühafizə orqanları daxil olmaqla heç kim çıxa bilməz. Məhz bu səbəbdən də bir çox dünya ölkələrinin kitabından ölüm hökmü çıxarılıb. Salamat qalın.